bu dövlətə görə, millətə görə mən canımı qoymuşam. Bu torpağa görə mən canımı qoymuşam. Türk xalq görsün ki, Qarabağ qazısı nə gündə yaşayır. Qarabağda döyüşmüşəm, canımı qoymuşam. O boyda torpaqlara görə məhv olmuşam. Məni də götürüb səbəbsiz yerə işdən azad ediblər. Kanalımıza müraciət edən Ağdam rayon sakini 2-ci Qarabağ qazisi Sadiq Əliyev bildirir ki, 2-ci Qarabağ döyüşləri zamanı o 2 dəfə yaralanıb və ölkə başçısı onu xidmətlərinə görə medalla təltif edib. O deyir ki, vətən uğrunda döyüşüb can qoysa da, onun maddi məişət şəraiti bərbat haldadır və indiyədək vaqonda yaşayır. Əlavə edir ki, bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Qazimiz kanalımız vasitəsilə ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Daha etraflı video sujetdə. Mən özüm Ağdam rayon Qiyası kəndi məcburi köçkünü Əliyev Sadiq Elburs oğlu. Özüm Qarabağ döyüşləri zamanı 2 dəfə ağır qəlpə yaraları, kontuziya almışam. Lezin tərəfindən 4 dəfə medalla təltif olunmuşam. Çalarımda çox saylı qəlpələr var. Sağ qulağım pərdəsi tamamilə yəni məhv olubdu, işləmir sağ qulağım. 4 medal almışam, ikisi verilib, ikisi də hələ gözləyirəm ki, gəlsin. Mənim bu videonu çəkməkdə məqsədim odur ki, mən özüm, yəni gözümü açandan bu vaqonda yaşamışam. Yük vaqonda yaşamışam. Yəni dövlətdən heç bir şey tələb etməmişəm. Deməmişəm ki, mənə ev ver, filan şeylə. Heç nə istəməmişəm. Sadəcə dövlətə gedib qulluq eləmişəm. Gözümü açandan mən özümü biləndən bəri mən əlimə silah almışam, getmişəm. Qarabağda döyüşə gedib canımı qoymuşam, müddətdən artıq kimi işləmişəm, maxı kimi vətənə qulluq eləmişəm. Sadəcə məni səbəbsiz yerə 1-ci ordu korpusunda Qiyas Abbasov təzə gəlibdi, cənab polkovnik. Məni səbəbsiz yerə işdən azad edibdi. Dövlətdən istəyim, heç bir istəyim yoxdur. Sadəcə onu deyirəm ki, məni can qoymuşam bu dövlətə görə. Millətə görə mən canımı qoymuşam, bu torpağa görə mən canımı qoymuşam. Düzdür, söhbəti yoxdur, mən qaçqınam, məcbur köçkün kimi gəlmişəm, mən qoymalıyam bu canı. Mən onu demirəm ki, belədir. Özüm də necə lazımdır, şeylə də sucayət eləmişəm döyüşdə. Sadəcə vaqonda qalmışam mən, mən heç nə istəməmişəm, çünki hərbi qulluqçuydum. Dövlətə qulluq edirdim deyə mən ağzımı açıb bir söz demirdim ki, mənə, yəni, Azərbaycan əsgərinə söz gəlməsin. Ki, sən niyə belə bir şey çəkib paylaşmışsan? Amma indi halbuki mən hərbi xidmətdən azad olmuşam, səbəbsiz yerə. Mən bir xəstə anam var, mən düşmüşəm, bir qardaşımdır, bir anamdır. Düşmüşəm ancaq elə bil ki, orada işləyirdim, qazanırdım, evimi, ailəmi keçindirirdim. Vaqonda yaşayırdım, burada pis gündə, istidə İçəridə durmaq olmur, yay gəldi içəridə durmaq olmur, qışdə da içəridə donursam. Mən böyrəklərim burada məhv ola, mən gedib döyüşmüşəm, vətənə xidmət eləmişəm. Bütün xalq görsün ki, Qarabağ qazısı nə gündə yaşayır. Qarabağda döyüşmüşəm, canımı qoymuşam, o boyda torpaqlara görə məhv olmuşam. Məni də götürüb səbəbsiz yerə işdən atadığım yer buradır. Yəni, bir Qarabağ qazısının həqiqi deyirəm, yəni Bərdədə icra başçısından belə hamısına müraciət etmişəm, hamısı mənim yerimi bilirlər. Yəni, gözümü açan gündən mən burada yaşamışam. Gözümü açan gündən mən burada yaşamışam, tək qalmışam burada. Yəni, burada anamcil yatıbdı. Çox vaxtı, yəni yay vaxtı olanda, yəni, anamcil nənəmcil də qalırdı ki, burada yəni, xəstədir deyə səhhəti əl vermirdi. Mən bu bütün günümü mən burada yaşamışam. Getmişəm burada soyuq alala, getmişəm vətəni qorumuşam. Böyrəklərim çürüyə-çürüyə getmişəm, torpağa canımı qoymuşam. Budur əziyyətin qarşılığı. Buradan cənab prezidentimizə səslənirəm ki, xahiş edirəm, səsimə səs verin. Baxın, görün ki, Qarabağ qazısı nə gündə yaşayır. Sizin böyrünüzdə olan nazirlər bulutu sizə imkan vermir ki, yalan məlumatlar ötürür ki, hamının rahatdır, hamı yaxşı yaşayır. Səhv məlumat verirlər sizə. Qarabağ qazısıyam, and ol Allaha ki, mən burada yaşayıram. Mən başqa heç bir yerdə evim zadım yoxdur ki, mən yalanla bu videonu çəkib paylaşıram. And ol Allaha. İstəmirəm eşinə də genədə dövlətdən, demirəm ki, mənə ev ver, filan şeylə, istəmirəm onu, mənə işimə qaytarın, mən hərbi xidmətə qayıtmaq istəyirəm təzdənlən, öz işimə, canımı qoymuşam, mənim vayeni biletimə, o, liqodlu, xidmətə uyğunsuz peçatı nə cür vura bilərsiniz, səbəbsiz yerə, ki, mən çıxım, onun qohumlarından biri gəlsin işləsin onun yerində, 3000 manat verən biri gəlsin onun yerində işləsin.
Xahiş edirəm, cənab prezident, səsimə səs verin. Mənə köməklik göstərin. İstəmirəm işlə, məni işimə qaytarın. Başqa heç nə istəmirəm sizdən. Gedin, gələnə vətənimə xidmət edeyim. Aldığım məvaciblə özümü idarə edeyim.